Allah qoyaraq olsun. Subhanəhu və təala, siz bilirsiniz, bu dünyada möminlər üçün ə hissi, ləzzət, şirinli, dad xalq edib. Həmçinin ümum insanlar üçün ləzzət, şirinli, dad xalq edib. Yəni Şirinliyi həm hiss olur, həm mənəvi olur. Həmin o hissi şirinliyi, hissiləzzət bütün insanlardadır. İnsan xoşladığı taamı yeyəndə, məsələn, bal yeyəndə, dilinə bal qoyanda ləzzət alır. Şirinidir. Xoş dadı var. Həminsinin başqa sevdiyi yeməklər, başqa ta'amlar, bu hissiləzzət, hissili şirinliyi. Allah bunu xalq edib insanlar üçün. Və həmsinin Allah Subhanahu va Taala mənəvi şirinliyi, mənəvi ləzzət xalq edib. Və o ləzzət imanın şirinliyi idi. İbadətin ləzzətidir. Bunu da xalq edib. Və bunu yaşayanlar bilir, təcrübədən keçirlənlər görüblər. Bu həqiqi həyatın həqiqi şirinliyi idi və alimlər hamısı deyirlər ki bu şirinliyi mənəvi şirinliyi ləzzəti dadan görər ki o birisi şirinliyi bunun yanında heç nədir. Bu dad, bu ləzzət daha böyükdür. Daha əhlə deyirlər. Daha şirindir. Daha ləzzətlidir heç bir şirinliyin yanından. Və biri sorsa bilər ki Rəşad qardaş, sən necə sübut edə bilərsən ki bu dad var? bu şeyin niyyə verilib. Allah yaradıb bunu. Biz deyirik ki, bu çox asandır, çünki nususa baxanda, hədislərə bunu şahidə oluruq, açıq-aydın. Məsələn, Peyğəmbər sallallahu alayhi və salam buyurur ki, "Salatun man kunna fihi, wajada bihinna halawatal iman." Üç şey var ki, kimdə olarsa, o üç şeylə imanın şirinliyini dadar deməli şirinliyi var ki bu üçeylə dadmaq olur. Düzdür qardaşlar? Var ki belə deyir. Yaxud digər hədisdə Allahın Rəsulu aləyhissalatu vesselam buyurur: "La yajidu 'abdun halawata al-iman hatta ya'lama." Qul. Bunları bilməyincə imanın şirinliyini dada bilməz. Belə bir şey var. Onu bilməyincə imanın şirinliyini dadı bilməz. Deməli bunu biləndən sonra bu şirinliyi dadır. Deməli şirinlik var ki, dadır. İmanın ləzzəti, dadı var ki, qul onu dadır. Onu biləndə. Nə də o bilmək. Yəni sən bütün işlərin Allahdan olmasına inanmayınca. Yəni çaş belə olsaydı, belə olardı. Belə olsaydı, belə olardı. Deməsən Bilsən ki, bunun lox deyil, yəni Allahın təqdiri də hamısı. Onda dadacaqsan şirinliyi. Yaxud məsələn, xüsusi qadınlar üçün Peyğəmbər sallallahu alayhi və səlləm buyurur ki, "Lə yecidu imra'atun ta'mal iman hətə yu'addi haqqə zawciha." Qadın ərinin haqqını verməyincə imanın şirinliyini dada bilməz. Bu xüsusi qadınlar üçündür şirinliyi. Deməli bunlar hamısı göstərir ki, dəlalət edir ki, imanın şirinliyi var. Özümüzdən çıxartmamışıq, özümüzdən demirik yəni. Nusus açıq-aydın isbat edir. Və həmin İbn Qayyim rahimehullah Madarijü's-saliqin kitabında deyir ki, Səmiətu Şeyxül İslam qaddasallahu ruhahu yəqul. Eşitdim ki, İbn Teymiyə belə dedi. Eşitdim ki, İbn Teymiyə belə dedi. Və man lam yəjid lil amali halawatan fi qalbik fi qalbihi wanshirahan fayattahimhu her kim amel etdikdən sonra qəlbində şirinlik dadmasa öz qəlbini ittiham eləsin deməli var bunlar hamsa elçin nəyə görədir var yəni təsəvvür elə hər kim əməl etdikdən sonra qəlbində o ləzzəti, o şirinliyi, o tadı dadabilməsə, qəlbini ittiham eləsin. Niyə? Çünki Rabbun Şakurun. Fə Rabbu Şakurun. Çünki Rəbbimiz şakurdur, ağzlarından biri şakurdur, təşəkkür edəndir, əvəz verəndir. Sən onun üçün əməl edəndə Onun buyurduqlarını edəndə o mükafat olaraq, əvəz olaraq sənə bu dadı, bu şirinliyi verir, yəni. Əgər dadı bilmirsənsə problem səndədir. O deyirlər ki, öz gününə ağla. Gəl özünlə məşğul ol. Belə də deyir Fətəhimhu ittiham elə. Yəni ey qəlb, nə gündəsən? belədir. Onlar hamısı dəlalət edir ki, qəlbin bunlar deməkdə məqsədim odur ki, yəni şübhən olmasın ki, qəlbin şirinliyi var, yəni əməlin, ibadətin ləzzəti var, dadı var, həqiqi məna da nusus açıq aydın isbat edir. Lakin alimlər burada heç birisi ixtilaf etməyib, var yoxdur. Hamısı ikidən biri də ixtilaf etməyib. Çünki nas açıq aydın yenə deyirəm. Alimlər nəyi bəhs ediblər? İnsan bu şirinliyi necə tada bilər? harda tapa bilər. Nə etməsi ilə yaşaya bilər bunu? Çünki vallahi bizdən qabaqçılar yaşayıblar axı. Mən demeyim sizdin, onlar nə qədər sözləri var bu barədə. Nə qədər sözləri var və dərslərdə eşitmisiniz. Və İmam İbn Qeyyim Rəhimillahu Ələmə dərisərlərin kitabında nə qədər çoxunu ki, onlar yaşayıblar. Hətta biri barəsində deyir ki, vallahi biri barəsində. Deyir onlardan biri deyir gördüm deyir dedi ki mən bu dünyada elə bir şirinlik, elə bir ləzzətlə yaşayıram ki əgər mənə desəydilər ki cənnətdə belədir. O burdakı sənin halın var, ora da belədir. Deyir ora nə yaxşı yerdir. Deyir. Əgər belədirsə. Məsələn əsəb də səbir elə görə necə yaşayır adam. Elə şirinlik, elə ləzzət alır ki bu həyatda. Yəni onlar baxsan pulu yoxdur. Güzaran yaxşı deyil dünyərlərində deyil yani. Başqa ləzzətdir. Həmin imanın ləzzəti. Deyil, əgər cənnət də belədirsə nə yaxşı yer də o. Biz qatən deyirik ki, cənnət belə deyil yani. Allah Subhanahu və Taala cənnəti xalq edib bu dünyadan heç nə yoxdur orada. Addlardan başqa heç nə yoxdur, düzdür? Addlardan başqa heç nə yoxdur. Meyvə, meyvə. Ev, ev. Həqəsir, qəsir, çay, ça, add yani. Keyfiyyət eyni deyil yani. Yəni Ez insanın xatirinə gəlmədi şeylər xalq edib Allah Subhanahu və Taala. Lakin bu insan razıdır və belə də isə çox yaxşıdır deyir. Lakin belə deyil yani. Belə nəql edir. Sözlər çoxdur. Hətta bəzilərini nəql edir ki, İbnə Qə İmrahim Allah deyir, e, mən deyir, elə bir şirinlik, elə bir ləzzət, elə bir dad içində yaşayıram ki, həyatda o qarağdakılar bilsəydilər, o sultanlar yoxdur, padşahlar amma görsəydilər içimdən xəbərləri olsaydı, bilsəydilər ki, mən necə yaşayıram deyə onlar bir həsrətlərində mən vurardılar deyir. Yəni biz dünya mə'əlumdə ola-ola, mən belə şey yaşaya bilmirəm, buna va, bu heç kimdir. Bu belə şey belə ləzzət alır, belə şirinliklə yaşayır, vurardılar. Yəni belə şeylər çoxdur, nəql eləyiblər. Lakin ə e, harda tapıblar? Harda tapa bilərsən və niyə bir niyə bizdə tapılmır? Yəni onlar harda tapıblar? Niyə bizdə tapılmır? Yəni bu çox əhəmilidir, yəni. Bu çox önəmlidir, xüsusən indiki vaxtda. Demək olar ki, şirinlikdən heç də qalmayıb. Əksər ibadətdən uzaqlaşan insanların səbəbi bu ləzzəti dadı bilməyib gediblər. Çünki dadan şirinliyi görən özünü o qədər buraxmır, yəni imkan vermir ki, keçsin, yəni təmiz, təmiz çıxsın yəni bu yoldan sırat müstəqimlə, yəni çünki şirinlik alıb ona görə. Və ondan başqa olan bütün bu dünyada nə qədər şirinlik dadsa hiçbir şeydi bunun yanında dadan insan için